Salamlar, güzel bacılarım, güzel hanımlar. Bir daha bizim evimize hoş gelmişsiniz. Necəsiz? İnşallah ki, yaxşısınız. Her zaman da yaxşı olasınız, əzizlərim. Bizler de soruşsanız, şükür Allah'a, yaxşıyıq. İnşallah da hamımız da her zaman yaxşı olaq. Belə, indi mən istədim vlog çəkilişinə başlamaq. Belə bunları aldım, gətirdim. Dedim, mən hara getdim, hardan gəldim və bu aldıqlarım nələrdir? Gözəl bacılarım, düşündüm artıq buradan artıq mətbəx işləri olacaqsa, onları yenə kameraya alım. Davamını da çəkərəm inşallah sabah və sizlərlə bir vlog hazırlayıb sizlər üçün sizlərlə paylaşaram. Hə, deməli bugün səhər bizim Ralfla işimiz vardı şəhərdə. Tezdən çıxdıq. Nuray Rəvanla qaldı. Onda deyim ki, artıq hələ ki məktəb günləridir. Məktəbin sonuncu günləridir. Amma təbii ki, bu paylaşım mən edəndə o məktəb bitmiş olacaq, bilirəm. Çünki hələ bundan öncə hələ paylaşacaq bir dənə vlogum var. Hə, Nuray Rəvanla qaldı. Yaxşı oldun. Saat 11-də artıq evə gəldim, mən çatdım. İşimiz vardı, onu həll etdik və mən tez gəldim. Yəni buradan çıxarkən Raf hər zaman meyvə tərəvəz aldığı magazindən, oradan keçəndə gördük artıq çiyələk gəlibdi. Yəni mən tapşırmışdım ki, çiyələk olanda raf alarsam mürəbbə edərəm. Onun mürəbbəsi çox gözəl oldu. Baxın bu çiyələyin. Hə, gördük. Dedim da mən apararam. Raf axşama gətirsə oca yaxşı olmaz. Bu elə mən qaydanda da qaydaram buradan. Elə taksidən elə orada düşdüm ki, tam evə qədər taksiyla gəlmədim ki, elə orada düşdüm, götürdüm, əlimdə gətirdim. Deməli, burada 3 dənə kaset çiyələkdir xanımlar. Yəni, raf aldı onu və ərik də aldı. Ödənişini etdi. Mən də qaydanda bunları götürdüm, gəldim. Onu da deyim, çox ağır oldu. Yükün özü ağır deyil, prosto boyda yolu gətirmək. Uşaqların məktəbinin yanından aldıq. Orada mağaza var. Hə, belə indi mən bunları çıxardım. Gəldim, bunları elə qoydum piləkənə. Dedim, Rəvan mənim gəldiyimi hiss etməsin. Təkrar da yaxındakı mağazına getdim, şəkər tozu aldım. Evdə, bilmirəm, olar olmaz, sonra Nuray məktəbdə olsa, uca mən evdən çıxıb gedib ala bilmərəm şəkər tozunu. Ona görə getdim, onu da aldım, gəldim. Gözəl bacılarım Nuray da Rəvana baxıb, biraz ağlayıb, narahat olub. Hə, sonra biraz kiriyib, ağlayanda da tərləyir Rəvaşqa. Hə, evdə bu meyvəni belə qoydum ki, gələndə Rəvana yedizdirərəm. Daha doğrusu Nuray dedim. Nuray da bir dənə ərik vermək istəyib. O da görüb yemeyib. Da onu özü yiyib. İndi bunları Rəvana yedizdirim. Bu əti də Raf bu əti almışdı. Bu quzu ətidir xanımlar. Hadisa, nə bilim, 2 kiloya yaxın olar olmaz belə. Yəni 1 kilo, 1 kilo yarım, 1 kilo 600 belə olar. Raf da belə qısoqudur. Elə onu alıb çəkdirmişdim. 2-3 gündə alıb. Dedi, mən deyəndə bişirərsən. Raf pörtləmək istəyir. Onu da elə çıxartdım, qoydum. Axşamdan soyuducunun aşağısına indi çıxartdım ki, qoy ərisin, onu da bişirirəm. Pörtləmək istəyir, mən də buğlama istəyirəm əslində. Xoşlayıram pomidor, biber, soğan. Amma raftir yox, elə ətin özü olsun, başqa içində heç nə olmasın. Hə, onu da pörtləmə eləyərəm, çiyələyi də hazırlayacağım. Mürəbbə hazırlayacağım, onu yuyub təmizləyim, içindən seçəcəm. Dolar qoy çıxardım korobkadan, baxaq necə. Narsis heç özüm də bilmirəm, elə orada dedik ki, hə, 3 korobka götürək. Onu da deyim, biri 1 manat 50 qəpiyə idi. Bəlkə siz bu vlogu izləyəndə o zamana ola bilər ki, bəlkə 1 manata olar hardasa, bilmirəm artıq. İndi yəni biz bugün bunu belə aldıq. Vlogu da yəqin ki, bir 4-5 gündən sonra izləmiş olacaqsınız. İndi onları çıxardaq, baxaq görə necə çiyələkdir. Mən seçəcəm onun içindən, xanımlar düzdür. 3 yeşin hamısını etməyəcəm. Əslində, mən 3 kilo istəyirdim. Daha dedik, götürək içindən seçim mürəbbəlik. Yəni 4 kilodan artıq pişirmək istəmirəm. Çünki çiyələyin yeri dar olanda, çox olanda həm əzilmə ehtimal olur, həm də çiyələk mürəbbəsini maksimum 3 kilo pişirmək yaxşıdır ki, rəngi də qalır üstündə, əzilmir də, o zaman yaxşı olur. İndi görüm, yəni 4 kilodan artıq istəmirəm pişirmək. İndi çıxardım, baxaq görə necə çiyələkdir. Hə, xanımla çıxartdım klokdan. Kamerada belə böyük yeşik kimi görünür. Hardasa kilo yarım olar hərəsində, bəlkə də çox olmaz. Hə, baxın, belə. Bax, mürəbbə üçün belələri yaxşıdır xanımlar. Çox qıpqırmızı yox belə. Ümumiyyətlə, bunu da deyim, yəni bilməyənlər üçün zoğaldı, çiyələkdir. Onların mürəbbəsinin rənginin qırmızı yaxşı olmağını istəyirsə, biraz kallarından hazırlayaq, o zaman yaxşı olur. Amma qıpqırmızı yetişmiş olanda o zaman mürəbbənin rəngi oraya tündləşir, qaralmağa doğru gedir. Yəni bildiyimə görə, yəni bildiyim belə budur xanımlar, onu dedim. Deyim, hə, baxın, seçəcəm içindən. Məsələn, bu da yaxşıdır, əsas bax, bunlar yaxşıdır, belə.
yuyacağım, dirilərini, yaxşılarını seçəcəm mürəbbəlik. Belə. Elə hamısı yaxşıdır. Yəni hələ axşama qalsa uje lap əzilə bilərdi, qarala bilərdi. Bilirsiniz də çiyələk qalanda. Bax bu uje zədəlidir. Axşama lap pis ola bilərdi. İndi yuyum, şəkər tozuna qoyum. Yəni bilirsiniz də xanımlar çiyələyi yumaq lazımdır. Sonra qurutmaq lazımdır ki, yəni üzərində heç su qalmasa yaxşıdır. Və bişirəcəyim ləyənə mən tökürəm. Və üzərinə kiloya kilo şəkər tozunu tökürəm. Hə, ola bilsin ki, lap gecəni səhərə qalsın ki, özü su salsın, yəni öz suyundur. Yəni bu çiyələk mürəbbəsinə su tökülməz. Da su töküləndən sonra o mürəbbə olmur, kompot olur. Onun şirəsi, suyu çox olur. Yəni elə bişirmək yaxşı deyil, o düzgün deyil. Çiyələyə su tökülməz. Hə, belə. Bax, bu da biraz xarab kimidir. Xarab deyil, bir zədələnir torpağımı dəyir, nəsə belə. Amma qəşəng çiyələmdir, ətirlidir, ətri də var. Dadı da yaxşı, dadına da baxdım, dadı da yaxşıdır. Həh, belə gözəl bacılarım. Mən indi ilk öncə elə yaxşıdır, qoy bu pəncərə dursun, açıq dursun, hava vursun ki, belə xarab olmasın. Gedim rəvaşqamı yedizdirim, özümə hələ kofedə, hələ heç nə, bir çaşqa su içdim, gəldim. Çıxanda bir stəkan içmişdim, qaydanda da bir çaşqa içdim. Hə, bu da ərikdə aldıq, elə belə yeməyə. Meyvə tərəvəzə girirsən, ümumiyyətlə insan, qadınlar, hansı paltar mağazına giririk, adam bütün paltarlardan almaq istəyir. Qab-qacağa giririk, şəxsən mən eləyəm qab-qacağın hamısından istəyirəm. Ərzaqa giririk, ərzaqların hamısından almaq istəyirik. İnanın, meyvə tərəvəzlər o qədər düzülüblər, o qədər gözəl meyvələr düzülüb, sadəcə olaraq gətirə bilməzdim. İndi Rafın belə deyərlər də, yəni əslində düzdür, qədrini bilirəm, sağ olsun, hər zaman əziyyətimizi çəkir, alış-verişimizi edir, gətirir. İnanın ki, bunu gətirənə kimi qolum üzüldü da. Bu qolumu alıram, sonra o biri qoluma dəyişirəm. Bir əlimdə bu, bir əlimdə bunlar. Çox çətin oldu mənə oradan bura, ora, məktəbdən bura gələnə qədər. Hə, əriklər də belə qəşəkdir, yemək üçün aldıq. Belə. Qəşək əriklərdir, yumuşaq. Amma bunlar evdə var idi, evdəkini rəvana qoyub getmişdim. Rəvan gətirim, ərivi yiyirsən, atam. Hə, Nuray yedizdirə bilmir də. Rəvan yeməyəndə Nuray uşaq verə bilmir məcburda, yəni uşaqda da bilmir. Amma Rəvan nəyəsə iştahına yüsə, hə, uşaq da rahat yedizdirir. Rəvan uşaq yeməyəndə mən onun dilini bilirəm də, özüm yedizdirirəm. Nəsə danışıram, özüm dəmcə yeyirəm, mən yeyəndə Rəvan da iştahlanır, o da yeyir. Yəni Rəvanın öz yemək üsulları, öz dili var Rəvanın. Hə, gedim mən rəvaşqamı yedizdirim. Hə, xanımlar, xeyli müddətdir, başım bunlara qarışıb. Çiyələkləri təmizlədim, belə başlarını yudum, islağa qoydum, yudum. Deməli, bax, bu çiyələyi bu qaba təmizləmişdim. Qabda çəkdim, 3 kilo 200 qram gəldi. Demək ki, 200 qram da çıxaq ləyənə. Burada 3 kilogram çiyələkdir, bunu mürəbbə edəcəm. Buradan da rəvan da yedi, cəsur da yedi, yetirmişlərdi. Burada da, indi bax, bu qaba yığmışdım, təmizləyib. Bu qabla bir yerdə 1 kilo 435 qram oldu. Bunu da istəyirəm, bişirəm, başqa bir növ mürəbbədir. İndi inşallah görüm bişirsəm, çatdırsam bişirəcəm. Çatdırmasam da hələ yemək də eləməliyəm. İstəyirəm, bunda prosto düzdür, az olacaq 1 kilo 400 qram çiyələkdir. Bişirsəm də 1 kilo buna əlavə edərəm şəkər tozu. Yəni nümunə kimi 2 dəfə özüm üçün və bişirərdim. Yəni sizlər də görərdiniz, yəni belə bir növ mürəbbə də var. İnşallah görüm etsəm, edərəm. Əsasında bu uca suyu çəkildi. Bunun diləyinə tökəcəm. Üzərinə də 3 kilogram şəkər tozu tökəcəm. Dursun. Hə, xanımlar, bunu əlavə edin ləyənə. Bu hələ gözləsin. Mən keçən ildə belə çiyələk bişirmişdim bu sortda. Amma bundan az etmişdim. Elə qəşək qalmışdı. 3 banka çıxmışdı, yoxsa 2 banka. Hə, mama gələndə bizə bu son dəfə gələndə sonuncu bankanı açmışdı. Videoya da çəkmişdim. Elə gözəl qalmışdılar xanımlar. Deli-deli, elə qəşək qalmışdılar ki, ona görə istədim yenə bu növ çiyələkdən bişirmək. Hə, baxıram, evdə də bizdən bütün 2 kilogramlıq şəkər tozu var.
kilo aldım bundan akşam. 3 kilo dəstə. Belə hər yanını örtməlidir şəkər tozu ki, qalsın, sulansın, öz şirəsini bıraxsın. Bu qaldı belə, axşama kimi dursun. İndi gəlin birlikdə bugünümüzün, axşamımızın yeməyini hazırlayaq. Demək, güzel bacılar, indi də yeməyin hazırlanmağına başlayıram. Deməli, mən bu ətdən qurbunu boşaldım, ləyənə klok səsidir. Xanımlar, boşaltdım bu ləyənə, yəni bu qədər ətdir. İndi mən bundan iki növ yemək hazırlayacağım. Deməli, Rauf sadəcə pörtləmə istəyir. Onu yəni biz suda qoyuruq qaynamağa. İçinə yalnız soğan əlavə edirik. Duz, istiot, bir də kəklik otu. Qaynır eləncib bişəndən sonra, yəni süzürük içində bütün hər şey çıxardırıq. Təmiz əti və süzülmüş suyu bir qazana belə əlavə edirik. Yəni olur hazır bu yemək, yəni az sulu. Hər hərf o cür istəyir və qatıq sarımsaqla yeyilir o bizdə. Hər bir cür yer kim istəyir. Əti, tək əti soyutma kimi qaba qoyur. Yanında da stəkanda yeməyin suyu, üzərinə də qatıq sarımsaq əlavə edirlər və yaxud ətin üstünə qatıq sarımsaq töküb hər cür yemək olar. Amma mən də buğlama istəyirdim etmək. Ona görə edəcəm də bu tavada bir iki tikə ətdən götürəcəm, yəni özüm üçün. Bilmirəm, indi buğlama demək olar. İçinə bütün tərəvəzlərdən əlavə edəcəm. Yaydakı tərəvəzlərdən. Baxın, xanımlar. Yəni, badımcan, biber, soğan, kartof, pomidor. Yəni, badımcanı çıxsaq buğlama sayılar. Amma badımcan da əlavə edəcəm. Yəni, belə bir yemək hazırlayacağım. Adını siz də yersiniz. Bilmirəm, indi bu buğlama sayıla bilərmi? Çünki içinə badımcan da əlavə edəcəm. Belə tərəvəzli yemək. Bilirəm ki, Rəvan da bu yeməyi sevəcək. Sevsə də belə, yəni, belə faydalıdır Rəvan üçün də. Belə əziz bacılarım, indi mən bu əti yuyum, qəşək doğruyum, tikələrə ayırım. Rafın pörtləmə yeməyini öncə bu qazanda qoyub qaynadacam. Sonra hazır süzmək üçün bu qazana süzərəm hazır halını. Yeməklərimi asdım, xanımlar gördünüz, buna bol tərəvəz əlavə etdim, 5-6 tikə də ət idi, biraz da kirayağı əlavə etdim belə, və kəkirik otu hər iki yeməyə əlavə etdim, belə, indi bura da yavaş-yavaş pişsin, pişəndə azalacaq, indi qapağı güclə örtülür, belə. Bu da pörtləməmiz, burada da yenə gördünüz soğan, kəkirik otu, duz, istiyot, su, pişəndən sonra da bunu mən süzəcəm.
Xanımlar, bu çeləklərdə baxın bu formada doğradım. Nə bilim, çox iri etmədim, belə xırdaladım. Hə, indi onu da üzərinə tök külafə biz 1 kilo şəkər tozu dökəcəm, bəsdir. Yəni ləyimlə bir yerdə 1-400 idi. Belə qıraqlarından çıxanlar oldu, nə bilim. Hardasa 1 kilo 200 olar və 1 kilo şəkər bəsdir buna. İndi yeməklərim pişdi. Birinci bunu pişirib götürəcəm. Bu suyu tez salar da gülü bu. Hə, iki dəfə edirəm xanımlar. İnşallah ki, yaxşı olar. Nəticəsini sizinlə paylaşaram. Hə, belə. Götür. Də yeməklərimiz də burada pişir. Və qaynayır. Hə, gözəl bacılarım, Gülafət bacı da bizdə idi. Oturduq, biraz söhbət elədik. Artıq yeməklərim də pişdi, götürdüm. Bu, belə, badımcanlı, ətli, tərəvəzli, nə bilim, buğlama deyim, nə deyim buna. Bu, mənim özümün istədiyim, özüm üçün hazırladığım yemək. İndi rəvana bundan çəkəcəm, rəvana yedizdirəcəm. Bu da pörtləməmizdir. Yanına da qatıq sarımsaq hazırladım. Bu, indi çıxardım, soyuducuya qoymuşam. Qəşək, yumşaq pişib. Yağ heç nə əlavə olunmur buna. Öz yağını salıb. Qəşəngdir. Düzdür. Ocağımız belə batdı. Xanımlar, ət qaynayanda biraz axmışdı. İndi də bu mürəbbəni qoydum. Bu doğradığımı. İndi ocağı yandırım. Hə, bu mürəbbəmi də falan bişirim. Ondan sonra mən hər zaman axşamlar qaz plitəsini silirəm. İşim bitəndən sonra. Bu da burada yavaş-yavaş pişsin. Mən də rəvana yemək qoyum, yedizdirim. Bir yeməkdən çəkdim. Xanımlarım, indi rəvaşqamı yedizdirəcəm. Baxın, əti necə pişib. Yup, yumuşaq. Baxın. Öz suyunda pişib. Heç bir damcı da su əlavə etməmişəm. Tərəvəzlərin suyunda pişib. Baxın, belə gözəl əti də bütün pişib, dağılıb. Badımcanı, kartoşkası, pomidoru indi balama yedirəcəm. Balama nuş olsun. Siz də gözəl bacılarım. Göz haqqınızı halal edin. Allah hər birinizin ruzinizi bol etsin. Hər biriniz doya doya, dolu dolu hazırlayıb nuş edəsiz can sağlığı ilə. Bu da burada yavaş-yavaş qaynamağında olsun. Hə, yavaş qaynamağı. Mən də gedim rəvan balamı yedirdirim. Bu da qatıq sarımsağımdır. Artıq Rafın da işdən gəlməyə vaxtıdır. Nurhan da məktəbdən gəlməyə vaxtıdır. Belə gözəl bacılarım. Gedim mən balamı yedizdirim. Mürəbbəm qaynağa düşənə qədər. Baxın, çiyələkləri belə doğradım. Belə. Çiyələk mürəbbəm də belə bişir. Bu doğradığım. Yəni, üzərindən bayaq biraz kəfini aldım. Amma yenə kəfi var. Və mürəbbə xırda-xırdadır deyə, qaşığa gəlir deyə elə rəvanın qabına tökdüm kəfi. Görüntü xoş olmasa da özürlü sayın. Gözəl bacılarım ev halıdır. Hə, və qazı çox idi, azaltdım. Daşmaq istəyirdi. Və bu tam pişəndən sonra, soyandan sonra mən öncəki, keçən ilki, hətta ondan öncəki ildəki yayda hazırladığım mürəbbələrdə çəkmişəm, paylaşmışam. Necə bunun üzərini salfetkayla kəfini sonra götürəcəm. Yəni soyandan sonra üzərinə salfetka qoyuruq, kəf olan hissəyə və belə qaldırırıq. Və bütün kəflər salfetkaya yapışır, çıxır xanımlar. Yəni belə qaşıqla çox əziyyət çəkib özümüzü yormayaq. Amma düzdür, birinci çıxan kəfi götürsək yaxşıdır. Belə artıq 15 dəqiqədir qaynayır. Yəni miqdarı da azdır. Yəqin tez bişər. Yəni, görürsünüz, xanımlar, elə doğramışam ki, necə doğramışam, o cürdə qalıb, yəni əzilməyib. Yəni, mən bunu hardan gördüm? Bir Türk kanalını izləyirəm. Hə, gördüm ki, yəni, səhər sifrəsi hazırladı və dedi ki, çiyələk rəcəli, onlar mürəbbə deyirlər. Və linkini qoydu ki, necə hazırlamışam, dedi, xırda-xırda doğramışam. Hə, və o linkinə daxil oldum, izlədim. Çox maraqlı gəldi. Baxdım ki, elə çiyələyim də biraz bu cür qaldı. Onsuz da tez-tez alınır, uşaqlar yeyirlər. Dedim, az da olsa qoy bu cür də mən də hazırlayım. Görüm necə olacaq. Həqiqətən o xanımdakı kimi yəni əzilməyəcək. Doğrudan da əzilmədi.
Amma o xanım bundan biraz iri doğramışdı. Mənimki elə bil ondan biraz xırdamı geldi mənə. Nəsə belə. İnşallah Allah şirin ağızda yeməyi nəsib etsin. İnşallah ki əsas yaxşı qalsın qışa. Hə, bir iki dəqiqə də belə qaynasın artıq. Hazırdır. Demək 45 dəqiqə hazır oldu. Prosta pəncərəmi açıqdı xanım. Mən pəncərəni bağlamıram. Çox isti olur. Külək qazı gəh aparır. Külək dayananda normal qaynayır. Baxın. Yəni biz buna deyirik dağ oldu. Artıq hazırdır. Şey artıq söndürdüm. Mürəbbəm də bişir. Xanımla biraz kəfindən götürdüm. İstədim biraz indi qaynadım. Bir də səhər durum. Baxın. Məsələn, tənbəllik yetişim. Dedim elə qoy. İndi hamısı qaynasın, bişsin. Səhər də hər ikisini də bankaya yığım da. Bir də səhər ocağı yandırmayım. Bir də axşama qədər soyumağını gözləməyim. Belə bu cür bişirdim da. Baxın, hələ su əlavə etməmişəm. Baxın, nə qədər suyu var. Bu bişəndən sonra da qalıb soyur. O zamana qədər çərəklər də suyu şirəni canına çəkir. Sanki şişirlər, belə topuşdaşırlar. Artıq yarım saata qədərdir ki, belə qaynayır. Hə. Biraz da qaynasın. Vanil də əlavə edəcəm. Xoşlayıram mürəbbələrdə vanilin ətrini. Ətirli olanda xoşlayıram. Bu artıq burada soyuyub. Bu lap yetirmişlər idi. Görürsünüz, bu bir qədər rəngi tünddür, elə bil ki. Amma bu biraz rozova kimidir, biraz. Yeni bir gündən hər birinizə salam xanımlar. Axşam daha çəkiliş davam edə bilmədim. İndi isə baxın, bunun üzərinin kəfini yığmaq lazımdır. Baxın, salfetkanı belə-belə qoyuruq üzərinə. Bu üstünü edeceğim. Bir de hamısını temizleyeceğim. Bakın böyle. Bakın görürsünüz. Necə hamısı temizlenir. Salfetkaya yapışıp kalır. Ay can. Bakın görürsünüz. Bu ise necə temiz oldu artık. Eyni qayda ilə hamısını da təmizləyəcəm. Hə, xanımlar, mürəbbələri də yerləşdirdim belə bankaya. Bu mürəbbədən 4 banka alındı. Gördünüz, biraz da qaldı. Baxın, bu qənd qabına qoydum. Biraz da cəsur səhər yeməyində yağla yedi. Belə. 4 banka bu mürəbbədir. 2 banka da, bax, doğradığımdan oldu. Bilmirəm, rəngini çatdırmaq olur mu? Ay can. Rəngi də qırmızıdır.
Baxın, belə rəngi də nə bilim. İnşallah xeyirli istifadə etməyə qismətimiz olsun. Ay canım başka. Belə xanım var, bu da mürəbbəmiz. İndi isə artıq günortadır xanımlar. Cəsur kartuşka qızartması istədik günortaya. Evdə yeməklər var, istənir. Kartuşka istədik, indi soyum qızardı. Mənim də yenə digər işim var. İndi onu da sizinlə birlikdə edərik. Gözəl bacılarım, axşam çəkmədim. Rahat da işdən gəldi, nələr aldı. Daha nələr, nələr almadı xanımlar. İndi sizə göstərəcəm. Cəsur kartuşkasını yesin. Gitsin hazırlığına. Mən də sizinlə birlikdə İlk dəfə edəcəyim bir qışlıq hazırlığını edəcəm. Deməli, nədir o? Raf dünən, bilirsiniz ki, Raf Sədərək Ticaret Mərkəzində işləyir. Orada nə bilim, bilmirəm, arabada satırlar, bilirsiniz də, orada arabada yalnız satışda olur. Dünən belə qızıl gül alıb. Baxın, xanımlar, belə bir, artıq uşa içində birinçindən sarılanları da var. Hə, yəni, mən heç vaxt qızıl gülün mürəbbəsi etməmişəm. Özdə nə az, nə çox düşünüb ki, bilməyib. Yəni, 1 kilo alıbdır. Belə, yəni, bu 1 kilo çoxdur. Bu qızıl gülünün 100 qramı ilə 1 kilo mürəbbə deməkdir. Hə, belə alıb, 10 kilo da şəkər tozu alıb gətirib ki, mən bundan mürəbbə pişirim. Amma mən görmüşəm ki, qızıl gülünü belə topa qopardırsan, yəni əlində bütöv olur, onun ağ yerini kəsmək lazımdır mütləq qızıl gülü mürəbbəsi hazırlanır ki, acı olmasın. Ya kompotunu, ya mürəbbəsini də onu kəsmək lazımdır, o acı yerini. Baxın, bax bu ağ yerlərini. Hə, belə gördüm, gətirib, belə biraz şey oldum, yəni heç vaxt etmədiyim bir şeydir. Yəni, Rahat düşünür ki, yəqin xanım hər şey pişirə bilər, belə məhətəl qaldım. Yəni, bu niyə belə açıq-açıq tək-təkdir? Gülafət bacını çağırdım. Hə, sağ olsun da belə bax, dedi bacı, bundan mürəbbə olar. Prosto onu bir bütün ləçəklərinin ax hissələrini kəsmək lazımdır. Bunu necə kəsmək olar? 1 kilogramdır burada. Həm də çoxdur mürəbbəyə. Və ya kompot və yaxud mürəbbə etsən, bunu gərək ağ yerlərini kəsəsən ki, acı olmasın. Belə məsləhət gördük, Vəfət bacı, gəl bundan gül suyu hazırlayaq. Əslində, bu, dedir, gülab hazırlamaq üçün olan qızıl gülüdür, gülab üçündür bu. Bundan gül suyu da hazırlasaq, məncə, deyir, o dərəcədə rəngi, deyir, lap qıpqırmızı olmaz da, qırmızı qızıl gülünədir, qıpqırmızı olur. Hə, yəni, yenə də məsləhət etdi, Gülafət bacının bacısı hazırlayandı qızıl gül suyunu. Ondan məsləhətləşdi, soruşdu ondan, yəni yolunu, səmtini örgətdi Gülafət bacıya. İndi mən bu cəsur yeməyini falan yesin, getsin hazırlığa, mən də Gülafət bacını çağırım, işlərini qutarsın, uşaqların dərslərində məşğul olur. Hə, gəlsin, bundan görək necə hazırlayacaq. Hə, Gülafət bacı dedi ki, 2 balon yuy, hazır qoy, 3 kiloluqda, yəni 3 litrlik balon yuyum, hazır qoyum. Bunu da indi mürəbbəni boşaltdım, ləyəni yudum, quruluyum, töküm ləyənə, belə, bilmirəm, Gülafət bacım deyər də, bu sarılarını götürəkmi içindən, belə sarılanlar da var, yəni, belə deyim də, çoxdan dərilmiş güldür, yəni, rahat da kişi xəylağıdır, bilməyib, satanda satmaq istəyir də, təbii ki. Hə, belə, indi bunu necə hazırlayacaqsa, çəkərəm, yəqin ki, sizlər üçün də, yəni, bunu alıb, bunun şəkər tozunu alıb, bir də, Rafa demişdim, yəni vaxtın olsa, yəni maqazinə qoyub çıxa bilsən, evə yay yorğanları alqınan, yəni keçənim alış-veriş etdirdim, yəni adiyalları aldırdım, pastelizləri aldırdım, amma yay yorğanları indi də istifadə etmək olar, amma nəsə təzəsini də istədim. Rafa dünənləri yay yorğanları gətiribdi, indi onları da göstərərəm sizə. Onda deyim ki, mən Rafa dedim ki, 3 dənə tək gətir, yəni al, bir dənə də duspan üçün al. O da bir dənə, mən deyilə bilim, ikisi də təkdir. Deyirəm, niyə iki dənə almışsan tək? Dedi, gətirdim ki, bax da rənginə. Biri deyir, bu spar mıdır? Yox, onu heç açmamışam. Bir dənə açdığımız tək krabat üçünü açıb baxdıq. Günən axşam Gülafət bacı ilə. Amma o bir açmadığım, o da bu spar mıdır? İndi onları da açarıq, baxarıq. Yenə iki dənəsini də nə vaxt alıb gətirər. Onları da çəkərəm, sizə göstərərəm. Amma
qiymətini bilmirəm. Çünki Rafın o satan adamla, yəni öz aralarında, necə deyim, alış-verişləri var. Yəni qiymətini daha mən bilməyəcəm. Yəni o kişi bir-birinə nəsə borcu olur, harcı olur, belə. Yəni qiyməti o da özləri bilirlər də. Yəni o kişi puldan çıxırlar, nəsə kimsə kiməsə borc verəsidir. O puldan çıxır, yəni ona görə heç Rafda tək-tək qiymətlərini bilmir. İndi gedək qonaq otağıma, sizə onu göstərim. Hə, xanımlar, baxın, bunu açdım, bu təkdir. Mən elə bildim, bu da təkdir, amma yox, Raf deyil, bu da Vuspalinidir. Belə, hə, baxın, parçası, yəni, necə deyim, sintetika kimi deyil, pambıq parçadır. Çox gözəldir, qoy, bunu açım, divanın üstündə açım, göstərim. Baxın, xanımlar, bunun razmeri belədir, 155-in 215-ə. Baxın, bu. Rənglənməsi bir yan, amma əsas parçanın keyfiyyətidir, yəni yorğanın öz keyfiyyəti çox gözəldir, xanımlar. Parçası yaxşıdır, yumuşaqdır. Bundan öncə istifadə etdiklərimiz, indi hansınki istifadə edir, hirafoları çoxdan, nə bilim, neçə il bundan qabaq Türkiyə gedəndə almışdı, onlar da Türkiyə istisaldı. Gör, neçə ildir istifadə edirəm, onları yoram, istifadə edirik elə bir ucdan, neçə ildir. Düzdür, cırığı sökü yoxdur, amma nəsə yeniləmək istədim. Dedim, döşəklərdə, yorğanlarda yeniləyəcəm. Qoy, bu yay yorğanlarda yeni olsun. Belə. Amma dvus, bax, buna görsünüz, yazdı 155-in 215-ə. Amma dvus balini 195-in 215-ə. Yəni, 215 uzunluğudur, bu isə enidir. İndi bunu da açaq. Hələ bunu heç açmamışam, heç bilmirəm, bu necədir. Dün elə tələsiklik oldu, həm mürəbbə pişirəm, həm işdən gəldi, bir yandan qızıl gülünü gördüm, alıb, biraz şok oldum, Yulafət bacını köməyə çağırdım ki, mən bunu neyinim, Raf alıb gətirib. Hə, heç elə açdıq Yulafət bacına, bir dənə buna baxdıq, elə dedim, Nuray, apar qonaq otağına qoy, sonra baxarıq. Hə, elə indi dedim, sizə göstərim, belə, qoy birisini də açım. Hə, xanımlar, bunu da açdım, baxın, necə gözəldir, çox xoşuma gəldi. Onda deyim ki, hər iki üzü də bunun da, yəni bu üzdə eyni naxışdır. Elə bunda da elədir, xanımlar. Yəni, hər iki üzü eyni naxışdadır. Hə, çox xoşuma gəldi. İnşallah sağlıqla istifadə edək. Rəvaşka içində şirin-şirin yatsın. Rəvaşka bütün kravatları gəzir ümumiyyətlə. Kim istəyir, Rəvan aparır yanına, uzadır. Rəvan bütün kravatları gəzir, Rəvana qurban olum. Hamısı Rəvanındır. İki yəndə tək alacaq yenə. Hə, belə. Alsa, rəngləri başqa olsa, onları da çəkərəm, yəni görünüşünü rənglərini, amma eyni bunu kimi olsa, da nəyini çəkim, da bunu çəkdim. Amma belə göstərərəm sizə inşallah. Belə, bu da yay yorğanlarımız. Maşına ataram, bıstıraya qoyaram, yüngül yuyular. Beləm.